Mərhəmətli və bağışlayan Allahın adıyla. Nəhcül bəlağa. Yaxşı işin sahibi yaxşılıqdan daha yaxşıdır və pis işin sahibi pislikdən daha pisdir. Bəxşiş edən ol, amma israf və yersiz həddə yox. Mötədil ol və xəsis olma. Varlılıq və zənginliyin ən üstünü arzuları qəlbə buraxmamaqdır. Kim xalqın inciməsinə səbəb olan şeyə tələssə, onun barəsində bilmədikləri şeyi danışarlar. Arzusunu uzadan kəs əməlini pisləşdirib. Oğul canım, məndən 4 və 4 şeyi yadında saxla ki, onlarla gördüyün heç bir iş sənə zərər gətirməz. Var dövlətin ən üstünü ağıldır. Ən böyük yoxsulluq ağılsızlıqdır. Ən böyük qorxu xudpəsəndlikdir. Ən üstün böyüklük xoş xasiyyətlilikdir. Oğul canım, axmaqla dostluq etməkdən çəkin, çünki o sənə xeyir vermək istəyər, amma ziyan vurar. Xəsis adamla dostluq etməkdən çəkin, çünki o çox ehtiyacın olan şeyi səndən əsirgəyər. Pis əməl sahibi ilə dostluq etməkdən çəkin ki, o səni lap az şeyə satar. Çox yalan danışan adamla dost olmaqdan çəkin ki, o uzağı yaxın və yaxını uzaq edən ilğım kimidir. Müstəhəbbi əməllər vacibata zərər yetirəndə, onların vasitəsilə Allahın rəhmətinə yaxınlaşmaq rəva deyil. Ağıllı adamın dili qəlbinin arxasındadır. Axmağın isə qəlbi dilinin arxasındadır. Allah xəstəliyi günahlarının silinməsi edib. Buna görə də xəstəlik üçün savab yoxdur. Amma günahları aradan aparır və onları yarpaqların tökülməsi kimi tökür. Savab və mükafat dillə danışmaqda, əl və ayaqla olan əməllərdədir. Nöqsan sifətlərdən pak və uzaq olan Allah, bəndələrindən istədiyini niyyətinin paçlığı və batininin saflığına görə cənnətə daxil edər. Əgər bu qılıncımla möminin boynunu kökündən vursam ki, mənimlə düşmən olsun, düşmənçilik etməyəcək. Həmçinin əgər bütün dünyanı münafiqin başına töksəm ki, məni sevsin, sevməyəcək. Təhsil görməmiş Peyğəmbərin dilində belə cari olub ki, ya Əli, mömin səninlə düşmən olmaz və münafiq səni sevməz. Allah yanında səni qəmləndirən pis iş səni məğrurluq və öyünməyə vadir edən yaxşılığından daha yaxşıdır. İnsanın qədir-qiyməti onun himməti miqdarındadır. Düzlüyü isə cömərtliyi miqdarındadır. Həmçinin onun şücaət və cəsurluğu şərəfinin qədərində, çirkin və nalayiq işləri ar bilməsi miqdarındadır. Eləcə də namus və isməti qeyrəti qədərdir. Qələbə uzaq görənliklədir. Uzaq görənlik fikri işə salmaqladır. Fikir isə sir və gizli şeyləri qorumaqladır. Səxavətli və cömər şəxsin ac olanda hücum etməsindən qorxun. Həmçinin alçağın tox olandakı hücumundan çəkinin. İnsanları nəhv etmək və bağışlanmağa ən layiq olanı, onların cəzalandırmağa ən çox qüdrət və imkanı olanlarıdır. Səxavət və bağışlamaq onu istənilmədən etməkdir. İstək ilə edilən şey isə xəcalətlilik və məzəmmətdən qurtulmaqdır. Ağıl kimi sərvət yoxdur, nadanlıq kimi yoxsulluq yoxdur, ədəb kimi miras yoxdur, məsləhət və məşvərət kimi arxa və dayaq yoxdur.